Tez-tez eşitdiyimiz və mənasını bilmədiyimiz bir çox texnoloji terminlər var. Bu rubrikamızda hər həftə belə terminlərdən birinin mənasını izah edirik. Server nədir? Azərselin təqdimatında TechTerms rubrikasını izləyirsiniz. Server qısaca məlumatları saxlayan və birdən çox adresə ötürə bilən ana platformaya deyilir. Əgər oyun oynayansınızsa, internet klublarda Need for Speed ya da Counter-Strike oynayanda oyunu yaradan adamın server yaratması məsələsi sizə tanış gəlir. Həmin o serveri yaradan digər oyuncuları öz qurduğu tora dəvət edir və beləcə bütün oyuncular eyni server üzərindən eyni məlumatları alaraq birlikdə oynaya bilir. Bu növ işləmə prinsipinə sahib olan sistemlər offline LAN serverlər deyilir. Amma əlbəttə ki, tək növ bu deyil. Misal üçün, elə onlayn oyunlardakı 100-ə yaxın oyuncunu bir xəritəyə toplayan serverlər böyük otaqlarda ancaq bu işi görən sistemlərdir. Elə bu baxdığımız video özü də hansısa bir YouTube və ya Instagram serverindən sizin cihazınıza gəlir. İnternetdə gördüyünüz hər şey, cihazınızın internetdən götürdüyü hər bir məlumat hansısa serverdən sizə ötürülür. Bir çox insan gündəlik istifadədə gördüyümüz kompüterlərin server funksiyası daşıya bildiyini düşünür. Bu fikir əslində səhv deyil. Amma 7/24 internet üzərindən uzun məsafələrə davamlı, kəsintisiz və böyük ölçülü məlumatlar ötürmə işini ancaq xüsusilə bu iş üçün hazırlanmış xüsusi soyutma və hesablama gücünə sahib sistemlər görə bilir. Daha çox texnoloji terminlərin mənalarını öyrənmək istəyirsinizsə, kanalımıza abunə olmağı və bizi Instagramdan izləməyi unutmayın.